Sahibəliyim Yusif oğlu 1996-cı il, 23 yaşım var. Ailəyəm özümün dörd uşağı var. Alamgəlin qalan, yəni alam, Pəbələvdə qalan xanımız, obşə 11 nəfər yaşayırıq bir yerdə. özüm fərələşdirdim garantindən qabaq indi garantim bağlandı iş yerim yoxdur hələ də deyirəm bu 40 manat bizim kirayə pulumuzdur. Bundan əvvəl çətini necə çəkirdi verməyə? Hər ay 18-də, 18-də bütün kvartantin vaxtıdır. Yəni o da 25-i verirdi, 24-ü verirdi. İndi baxış qarantın bağlandı, onda belə bil indi ay yarımından çox kirayə verməmək şiris kvartantin pulu. Yəni qazdır, gündə, qaz da gündə 2 gündən 1-5 manat qaza vurur. Yəni soyuq olan evdir. Çuşağı məktəbə gedir, ən böyükləri. Birinci dəfn səhifə oxuyub, ikinci səhifə oxuyur. Uşaq bu səhifədə çəkmədi. Demək olar 4 yaşlı, amma bu 3 yaşlıdır. Yoldaşım da işləmir, evdə yalanır. Elə o vaxtlarım olur ki, bir həftələrləm köpərimi yemək tapı verə bilməmişəm, həqiqətən də Ovall mənə yemək istəndə mən çaresiz qalıb, yəni çölə çıxmaq məcburiyyətinə qalmışam ki, onlar mənə yemək istəməsinlər. Yəni bir dənə çörək nədir, onu alıb uşaqlarıma verə bilmirəm hal-hazırda, yəni çox pis vəziyyətdə yaşayıram. Dövlətimiz 190 manat ayırıb bizimkin, bizim üçün, ancaq biz müraciət etdiyimizə vermədilər. Yəni hər adımızdan bir şey çıxadı və ya yəni, adımızla əlaqə. Amma bizim adımızda heçsə yoxdur da, yəni. Əvvəl işlədiyim yerdə orada mənim adım qeydiyyatdan keçmişdi. İndi mən hələ orada işdən çıxmışam, çoxda 2 ildən çoxdur. Amma mənim adım orada qeydiyyatda oturmağa gəlir məni və. Mən onlara sər sər şirin çay verə bilmirəm, yəni o dərəcədə də yəni vəziyyətimiz ağırdı. Olar mənim yemək istəndə mən çaresiz qalıb, yəni qonşudan yemək istəyirəm. Neçə nəfərsiniz ailəniz burada? Mən bir nəfər. Yaxşı. İstəyirəm ki, xalqımın kömək istəyirəm dövlətimlə. Xahiş eləyirəm ki, mənə kömək edəsinlər. Yəni mən dörd uşaqla, yəni çatdırmıram, heç bir mümkün de, rəqiyyətə mümkün de. <laughs> yəni ondur, mən var atdım. O, indi mənə gələdiniz, amma nə etdim? Qonşu ağız açıram, qonşu da, yəni bir yerə qədər onun da yoxudu. Yəni kömək eləmir. Yəni bir parça çörək tapıramsa onlara güc verməmir. Yəni. Xahiş edirəm ki, kimin nəyə gücü çatırsa, kiminə kömək etmə imkanı varsa, mənə kömək eləsinlər isa çox adam göndərdi videosunu mənə baxdım və səhər səhər durdum gəldim ki Allah xatirinə bu ailəyə kömək edək gələk variantda salam basın. Buradadılar. Hə? Vazır mısın? Bir anların videoda e, siz çövrəlmişdiniz, ağlıyırdınız. Bu da çox adamı təəsir elədi. Çünki mən qarşıyam. Deməslər bildi ki, gələcəksə siz ziyarət edəcəksiniz. Heçində ha? Çətin. Yox, qardaşım, e, gedirəm. Paman, değil, ya, ediriz, Allah mərhəmət eləsin. Yə hatırlayıram deyirəm, Allah rəhmət eləsin. Yani. İnşallah e, iş düzələr, vəziyyət düzələr. Salam ala, səbrinizləyirsən. İstəyəsən. İnşallah, Allah qorusun. Və ela, e, bu ailənin nömrəsini də deyirəm. E, Nömrə necədir? 05 636 58 65 055 636 58 65. Evet. Kimsə də yardım eləmək istəsə, buyursun maliyəyə bu gəlsin, kömək eləsin, yardım eləsin. Allah razı olsun qardaş hamınızdan. Hətta meydənlərdən də e, evin iki dəsinə qədər idi. 100 -nü. 100 -nü. Allah məsəl 200 man təyirəm. Yaxşı, çox sağ ol. Allah razı olsun. Sağ ol, çox sağ ol. Əzizim, sağ ol, minnətdaram.